Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvü Niyaməddin Əhmədovun növbəti məhkəmə prosesi keçirilib. Məhkəmədə ittihamçı tərəf cəzaların toplanması ilə 15 illik həbs cəzası tələb edib. Müdafiə tərəfi çıxış üçün vaxt istədiyinə görə növbəti məhkəmə prosesi 29 sentyabr 11:00-a təyin edilib. Hökm oxunacağı gözlənilir. Qeyd edək ki, 15 il həbs tələbi ilə razılaşmayan Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvləri şüarlar səsləndirərək etirazlarını bildiriblər və polislərin müşayiəti ilə ərazidən uzaqlaşdırılıblar. Təfərrüatlar video reportajda. Vəkil növbəti bir vəsadət verdi. DTX-dan gələn məktubların, baş prokurorluqdan gələn məktubların araşdırılması haqqında, baxılması haqqında. Həmişəki kimi vəsadət yenə rədd olundu. İttiham tərəfinin çıxışı oldu. İttiham tərəfi cəzaların toplanması yolu ilə 15 il cəza müddəti istədi. Deməli, maddələr üzrə 14 il, 4 il, 6 il. Və qismən toplanma yolu ilə 15 il həbs cəzası istədi. Müdafiə tərəfi vaxt istədi çıxış üçün. Yəni, ayın 29-u saat 11-ə kimi. Məhkəmə ayın 29-u saat 11-də müdafiə tərəfinin çıxışı və çox güman ki, hökmdən bitəcək, davam edəcək. Məhkəmədə iştirak edənlərdən bir nəfər öz etirazını bildirdi prokurora. Ona görə də hakim zaldan çıxartdı və indi də hələ içəridədir. Haqqında protokol tərtib olunub, buraxılacaq. Hardan oldu terrorçu? Bu boyda Azərbaycan xalqının sərvətini talayanlara heç vaxt talançı adı vermirlər. Oğru quldur adı vermirlər. İndi gəlib buna terrorist adı qoyurlar, terrorçu adı qoyurlar. Nə ilə eləyirdi onu? Necə Allahından evi də yoxdur. Kvartal yaşayan adamdır. Nə ilə eləyirdi o terroru? Nə ilə eləyirdi o çevrilişi? Bəli, adam öldürən heç 15 il vermirlər. Azərbaycan xalqının körpələrinin haqqını yiyənlərə heç qaşın üstündə, gözün üstündə qaşın yoxdur. Var deyən yoxdur. Gəlib belələrinə belə eləyir. Niyə? Haqqı deyir ona görə. Haqqı istəyir ona görə. Haqq tələb edir ona görə. Azadlıq! Bu məhkəmədən bura buraxdılar. Aşağı düşdüm. Mən qırağdayam. Biraz sakit ol. Yerə qoy. Şo, o sakit olsun da. Erməni terroristlərini məhkəmədən buraxdılar. Amma Niyaməddin nətər terrorçudur. Kvarçant qalırdı. Çölə yeməyə pulu yox idi. Ya terroru mayiləşdirib. Hani terror? O mayiləşdirici terroru çıxardın da üzədə. Hansı terror hadisəsi baş verib? Azərbaycan şəhidi, oğullarının qanını Qarabağda tökən ermənilərin hamısını buraxdılar. Terrorçuları. Amma bizim oğulları götürürlər. 15 il həbsə verirlər ki, nə dedi ki bu terrorçudur? Siyasi çıxışlara son qoyulsun. Heç kəs siyasi mənsubiyyətinə görə, heç kəs siyasi baxışına görə həbs olunmamalıdır. Bizim Azərbaycanda əzilmiş bir vətəndaş. Haqqı, hüququ itilmiş, yeyilmiş, haqqı yeyilmiş bir vətəndaş. Niyaməddin Əhmədov bugün 15 il həbs cəzası istənilməsi bir daha göstərdi ki, Azərbaycan dövlətçiliyi tamamilə zəhd olunur. İşğal, bütün Azərbaycan işğal altındadır. Və 44 günlük savaşdan sonra müharibə hələ də davam edir. Arxa cəhbədə, ön cəhbədə və arxa cəhbədə davam edir. Və budur. Başqa bir hal, məsəl var. Deyir, nə olsun, hamı bilir ki, sifarişlidir. Hakim də sifarişlidir, prokuror da sifarişlə işləyir. Amma eldə bir məsələ var ki, bu şəkildə fikrimi ifadə edim. Bir məscidin qapısı açıqdır, açıqdır. İddə də bir həyə olar. Amma bütün bunlarda həyə yoxdursa, həyə yoxdursa, bu artıq göstərir ki, bütünlükdə Azərbaycan dövlətçiliyi zəhd olunub, bütün hüquq sistemində düşmən oturub işləyir. Düşmən verir qərarları. Düşmən Azərbaycan xalqının əleyhinə verir qərarları. Azərbaycan vətəndaşlığını tapdalayıb verir qərarları. Nəinki hüquqda? Səhiyyədə zakazdır. Bütün idarəçilik sahəsi. Maarifdə zakazdır.
bütün iş yerlerinde zakazdır. Bütün vəzifəli şəxslərin hamısı qohum sülaləsidir. Bir-birinə bağlı zəncirvari gedir bu işdə. Şaxanlar yoxsa? Burada deyəm. Bu ölkədə yaşamaq mümkün deyil. Hara çıxaq gedək? Necə yaşayaq? Cavan gənclərimiz hamısı həbs olunur, şərlənir, həbs olunurlar. Neyniyək biz? Ölkədən də icazə vermirlər getməyə. Bu ölkədə qal, ancaq sürün, öl. Heç kimin haqqı yoxdur bu ölkədə yaşamağa. Hamının haqqı, hüququ tapdalanır bu ölkədə. Hə, bu dəqiqə tərifləsəm, mənə deyəcəklər ki, xaladan bir dənədir, bir dənədir. Bu haq yiyənlər, talancılar, oğrular, Azərbaycanın sərvətini daşıyanlar, bütün körpələrin haqqını yiyənlər, onları tərifləsəm, deyəcək ki, xaladan bir dənədir, bibi səndən yoxdur. Nə istəyirsən, sənin üçün yaşıl ışıqdır. Ancaq ədaləti, haqsızlığı deyəndə deyirlər ki, yox, sən düz danışmırsan. Uzaqlaş burdan. Gəl, zəhmət olmasın. Qalxmadan. Xaşır. Zəhmət olmasın. Qalxın, zəhmət olmasın. Zəhmət olmasın. Xaşır. Bir gündə, bir gündə. Gələcək qadın nəyə gəlir? Kəpənlə olasaq. Hələ gəl, bir vətəndaş olsa. Hələ qadın kəpənlə. Bilim orada durmuram. Bir də həni kəpənlə. Hələ qadın orada dur, burada dur. Hər də istəyirəm orada dururam. Eşdirsən? Azərbaycanın oğullarısınız. Sizə nə hörmətsizlik eləmirik, nə də sizin güldən ağır bir söz demirik, nə də incimirik. Xanım, zəhmət olmaz, kəs ora. Burada əyləşib, mənə dəxli var. İnsanlığımız məhv oldu be bu ölkədə, insanlığımız. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.